Hasbəm, siz qeyd edirsiniz, ümumiyyətlə dəfələrlə də qeyd edirəm, siz bunu əvvəldən demişsiniz, Ramiz Mehdiyev ilə bağlı ki, bu insan 5-ci kolonun üzvüdür və Azərbaycan dövlətinə, dövlətçiliyinə sadiq olmayan insanlardan biridir. Bunu həmişə demişsiniz. Bəs bu adam niyə həbs olunmur və bu qədər təxribatlar yaradırsa, bu qədər əngəllər törədirsə, həbs etmək lazımdır mı? Heç bunu çöldə qalması, Azərbaycanın havasını udmasına bunun haqqı yoxdur. Son günlər onun müsahibəsini oxuduz, gördünüz. Bu birbaşa ölkə prezidentinin siyasi radəsinin əksinə getmək kimi bir şeydir. Bu təbii, biz məsələn bu məsələlərdə həmişə öz mövqeyimizi ortaya qoymuşuq, demişik və biz də bəzilərindən fərqli olaraq biz heç vaxt onun əlindən öpməmişik. Öpəsi də deyilik, onun əli murdardır, erməni qanına batıbdır, erməni belə qanına deyəndə ermənilərlə onun qanı erməni qanıdır. Onun arvadı ermənidir, onun bütün qohum əqrəbası hamısı. Yəni bugün görürsünüz ki, cənab prezidentin atdığı addımlara qarşı son müsahibəsində artıq bunu ortaya qoydu. Ortaya qoydu ki, məsələn, Azərbaycanın əleyhinə xaricdən işləyən qüvvələr, siz mübarizə aparmayın. Bu daxildə belə ola bilər. Nətər, sən qoyduğun kadrlar Azərbaycan dövlətini talasın, yesin, dağıtsın, bugün də qaçsın, getsin Azərbaycanda dövlət başçısının əleyhinə çıxışlar eləsinlər və Azərbaycanda dövlət çevrilişi etmək istəsinlər, biz də dillənməyək. Bu harda yazılıbdır. Ona görə də yəni, Ramiz Mehdiyevin bugün çöldə qalması çox qorxulu bir haldır. Yəni, Ramiz Mehdiyev başdan ayağa cinayətkar, nə qədər insanların evini yıxıbdır, nə qədər Azərbaycana, belə deyək, anası erməni olan kadrları sırıyıbdır. Bugün Azərbaycan hakimiyyətində görürsün, nə qədər haranı qurdalıysan onun kadrları çıxır. Açıq şəkildə onlar da onun müdafiəsinə qalxıblar.